Yine söndü bu. Burada orada kaldı. Ben seçmemişim. Ha. Birazdan gelirim. Yaxış da. Ha, yaxış. Yaxış, sağ ol. Ay ana, bunları niye baxıq size? Bunlar köhnə modellerdir. Smart değil. Smart ne dayı kız? İnternet yok da bunlarda. Hanım düz deyir. Smart televizorlarımız bax buradadır. Gəlin göstərim. Baxın bu televizorların hamısı smartdır. Deyirəm alırıqsa bir dəfəli yaxşısını almaq. Hər halda uşaqlar bizdən yaxşı bilir. Mən nə deyirəm ki? Bu televizoru məsləhət görərdim. 3 il garanti yayladı. Hər bir göstəricisi də var. Qiyməti də ki münasibdir məncə. Neçə oldu bunun qiyməti? De üstündə də yazılıb. 1649 manat. Yəni bu parametrlə olan televizorların içərisində ən ucuzudur. 1649, yəni 1650, bizdə də 1400 var. Alırsınız? Bugün yox, amma bir iki gündən sonra gəlib götürərik. Peşman olmaz, yaxşı seçimdir. İndi isə bura buyurun. Sər, bu nə zümzümədir belə? Deyəsən, keyfin köküdür. Mənim keyfim kök ola bilməz, Züleyxə xanım. Tək sənin keyfin həmişə kök olsun. Çayınıqın altını yandırmışsan? Çay çoxdan hazırdır, Züleyxə xanım. Aferin. Ay. Ay. Təzə ilə daha 4 gün qalıb, ha? Sən televizor alacaqsan ya yox? Pul hazırdır ha. Bugün işdən tez çıxıb mütləq alacağım. Hava bir dən küləklidir. Az qalır adam aparsın. Qorxuram mənə də aparır. Qoymaram. Qoymasan. Tutmağımı ver. Ay sağ ol. Kişinin gərək papağı olsun. Sağ salamat. Oh, salam. Necəsən? Sağ ol, qonşu, sağ ol. Ala bu zibil havada papaq nöş takmamsan, hə? Zibil havada? Görmürsən hava necə küləkliyir. Başın işini. Seni. Sen televizyon alacaksan yani.
gün işten teşrif mütevazı olacak. Sabahınız hayır kızlar. Oh, gecikmemişim ha? Ne kadar yol kabezemsiz. Selim Süreyya maşallah. Ne kadar yazır ey. 3 cildiydi. O hele deyesen ancak o seçilmiş şiirlerdi ha? Seçilmiş poemalarını göndermeyip. Onu Sefter Mellim'den soruş. El elbet. El elbet. Soruşarım. Selim Süreyya yaxşı yazır. Söz yok. Ama ki mükafatları, ordenleri, medalları yazdıklarından çoktu da. Ben her şeyi beğenen değilim. Ama insafen, yaxşı şairdi de. Eşi, adamın dili var, dilçeyi de var. Ben demirəm ki pis şairdi. İntihası, adamın məşhurluğu şehirlerinden artıqdı. Kadın ki kadın. Millet onu sevir. Olsun. Yine ne oldu? Yüreğe gitti. Yüreğe gitmeye cehennemi. Seherden yazdıklarım hamısı gitti şimdi alacağım. Yaddaşta hiç ne saklama. Diyeceğim onu değiştirdiler, canımız kurtarardı. Bak paşa, bu Selim Süreyya üniversitede senden bir kursla okuyup ha? Ha. İsteyirəm ki bir iki saattir cazalı. Nədir ki? Evə təzə televizor almalıyım. Televizor? Hədə. Bizimki Nuhay yamından qalıb. Uşaqlar da deyirlər ki, yeni il proqramına təzə televizorda baxmaq istəyirik. Düz edirlər. Lap yaxşı. Salam. Salam. Ne mesele? Yanına keçmek istiyorum. Vacib işi var, online iclasdır. Git birazdan gelersen. Ben 2 dakika gəli ona sözüm var deyip çıxıb gelirim. Vallahi bilmirəm, ben bu iclasına vaxt qurtaracaq. Git 1-2 saatte gelersen. Keçir ki, işe başlamakla akşamın düşmeye bir olur. Dayı deme. Buradaki şekiller yine baktı. Ben paşa hara yukarı çıktı. El elbet. Aydındır, aydındır.
Oynuram da oğlum. Kaçır kaçmıyor. Ne oldu? Diğer işi çoktu, sabah gelersen. Menliği değil de bilirsen. Ali Paşa, ne oldu? İcazı aldın? İşi çoktu. Bir sabah gelsin. Ya sözünü çok et de. Bir saat tez gelende ne olacak? Yok, işler sonra problem çıkar. Yakşı değil. Yine oraya gitti bunun. Əziyyət çəkmə. Göyə bilmirsən, pulitin xeyri yoxdur. Yürək istəyəndə öz açılacaq da. Yeni ilə buna baxacaq, ha? Day, demə. Neyim? Televizordur gedim mən alım. Əzizlərim, işdən icazə ala bilmirəm, çatdıra bilmirəm. Ay ata, şənbən də bazarda evdə oturub işlədin ki, o iki qolluğu qutarasan. Gedib televizorda seçdik. Bir ildir pul yığıram ki, təzə televizor alacaq yeni ilə. Yaxşı, söz verirəm. Sabah işdən biraz tez icazə alıb, gedib televizor alacağım. Qorxuram ki, sabah da bir ildən sonra olsun. Oy, işlədi ki. Sabah delikat işler olacak ha. Banket gel. Selim Süreyya da orada olacak. O orada olanda müsibet olur ya, müsibet. Tamam. Bu balıklar, küller, pindirler götürürsem. Gelersen. Benim elimde ise görmesinler de. Yok işte, birinci defa diyor ki. Qəbul eləyəcək. Hələ-əlbət. Eyləşin. Babaş müəllim ondadır, çıxsın, siz keçərsiniz. Oh, salam, Babaş müəllim. Salam. Yaxşı gördüm sən. Nə oldu? Keçən dəfə mən redaktə elədiyim bu əsərin qanalarının yarısını aldım. Dediniz ki, yarısını da sonra alacaq. Nə vaxt alacaq? Təzə ildə. İlin axırıdır, xəbərim var. Nə olsun ki, ilin axırıdır? Mən qanararımı nə vaxt alacaq? Gələməyim. Niyə? Bura bax, bir də ki, mən pul verirəm. Biz pul kim verir? Bankomat. Kartı salırsam, qanararı atır üstüne. Çat deyil? Yox, çatmadı. Yeni ildə. Nə olun, qadu? Dəliyaymış ki bu. Gel. Seftar müəllim, icazə olar. Salam demiş. Ne istəyirsən? Ne məsələdir, dadaşlı? Elə bir şey deyil, Seftar müəllim. Eğer icazə versəydiniz, bugün işdən biraz tez çıxardım. Elə bir şey deyil, deyirsən. Amma mənim yerimə burada kim olsaydı, elə bir şey olardı. Əlbət olardı.
Dadaşlı, burada neçə redaktor, neçə işçi var? Hər biri gəlib desə ki, elə bir şey deyil, onda gəlib buranı bağlayıb, gedib evdə oturaq. Yəni, deyirsən, belə vacib işin var? Belə. Bu hava nə deyir, dadaşlı? Hava deyir ki, hər şey əladır. Hədi, yaxşı-yaxşı görüm. Hər şey əladır. Əl-əlbət, hiss eləyirsən ki, sənə icazə verəcəm, ona görə belə keyfin kökdür. Hə? Yaxşı. İndiki deyirsən belə vacibdir. Get. Çox sağ ol. Amma dadaşlı, sabah səhər saat 9-da işdə olursan. Oldu. Sağ ol. İcazə aldın? Güc bəlayla. Havan görsən də çox soyuqdur. Ha, qışdır da belə olmalıdır. Düzdür, biraz külək əsir, amma əladır. Bəlkə taksi çağırım. 3-4 manat ancaq tutacaq. Yox, neynirsən taksini? 5-10 dəqiqəli yoldur, piyada gedəcəm. Həm də belə havada getmək adama ləzzət eləyir. Bəlkə qalsın başqa vaxta. Yox bir. Qoy qalsın yenildən sonraya. Sən qutar. Yaxşı-yaxşı yoxlan sonra. Hazırlığa getirdim. Qarantisiz at, heç həyatdan çıxmasın. Al. Televizyon pulu üstündə də 10 manat artıqdır. Başa düşdün. Bilirsən də hansından alacağıq? Seçdiyimizdən. Yadımdadır da. Yadından çıxmasın. Dükanda özləri yerləşdirəcəklər taksiyə. Gələndə də zəng elə, düşüm sənə kömək eləyir. Hədə, bildim, bildim. Yaxşı. Sağ salamat. Bugün yeni il ərəfəsindəyik, bilirsiniz. Yeni il ərəfəsində bizim tamaşaçılarımıza, xalqımıza yeni il təbriklərimizi eşitmək istəyərdik. Şairin xalqına sevgisi, hörməti, istəyi, təbriki, ancaq onu şeir ilə ola bilər. Ha. Niyə sizdən ayrı düşdüm? Ha, bəs necə, ay müəllim, o nə deməkdir? O nə deməkdir? Bəs biz nə üçün lazımıq? Ha, hansı günün dostuyuq bəs biz? Kəndim oğlum, dağlı dağlar. Ha, ha, ha. Əlbəttə, əlbəttə qardaş, vətən oğluna, bir el oğluna kömək eləmək, ona dəstək olmaq bizim mənəvi borcumuzdur. Bəli, bəli, bəli. Harda desən, harda desən. Ona söhbətdir, ona söhbətdir. Mən həmişə sənin qulluğunda hazır. Bir dəqiqə deyəm, sveci vazdaq, sveci vazdaq. Lazım diye. Sağ ol. Baş üstte, baş üstte. Ha, ona söhbetti, ona söhbetti. Elbette görüşerik. Eşi buna eşhedü ihtiyac var. Oldu, oldu benim bu gözlerim üstte. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Oo, kimi görürüm, kimi görürüm. Böyük şairimizə eşq olsun. Eşq olsun, eşq olsun. Yoluna vand olsun. Şair xəbərin yoxdur, yazıram. Şeir, qəzəl, əla. Roman, əla. Dalı da gəlir. Əla. Şair, mən səni harda görə bilərəm? Harda istəsəm. Harda istəsəm? Bizim mənəvi məskənimiz Yazıçılar Birliyində. Hə, mən? Ora gəl. Başlı, gəl. Bir dənə şah. İndi get, get. Yox, get, bir dənə gedirəm. Şəkil çəkdirək, mən gedim. Hə, yaxşı. Hə, canım, şair. Mən oxuyuram, sənin. Boy, boy,
Vay, el paşa, el paşa. Boy radnoy, eşi, haralardasan, görsen mi sen, neçə vaxtı? Səlim müəllim, necəsiz? Səlim müəllim, nədir? Mən sənin üçün nə vaxtdan müəllim olmuşam? Gəl görüm. Yox, yox, gəl. Yox, heç bir yox. Get, müəllim, doğrudan çıxın. Sən mənim canım, dedim ki, nə işə kişi, dayan görməyə. Bura gəl, bura gəl. Keç, gəl. Nədə belə şəkil olur? Gəl görüm, gəl köməklə qızım, gəl. Bunu da almağa bir adam tapılsaydı, yaxşı olardı. Ne o? Bunu kim alacaq? Bilmək olmaz. Bir də gördüm, tapıldı. Bunu müzeyə vermək lazım deyə. Sən çox danışırsan, ha. Rəsma götür, buraları təmizlə. Birazdan təzə televizorumuz gələcək. Yer yığış eləmək lazımdır. Komodun atəsini almaq lazımdır. Bu özdeyici vaxtım çoxdan çatır. Az danışın. Her şeyin öz vaxtı var. Götür görün kızım, götür. Yavaş. Ay, yavaş. Bəli, gör kim gəlir. Tamam, Əl Paşa, sən ara, bura ara. Dostum, oradan bir qədər gətir, gəl. Gəl. Bu kimdir belə? Bu bizdə redaktordur. Yox, bildim. Əylə. Bu araqdan süz. Bu oyun radnoy. Sən xoş gəlmişsən. Götür. Əl Paşa xoş gəlib, səfa gətirib. Əziz dostlar, badələrimizi qaldıraq. Əl Paşa, bugün səhərdən bir-birimizin şərəfinə badə qaldırmışıq. İndi sən nə yaxşı oldu ki, bizə şərəf verib bura təşrif gətirmişsən. Dostlar, növbəti sağlıqlarımızı əziz qorağımızın şərəfinə içəcəyik. Sağ olsun, siz də sağ olun. Şərəfə! Sağ olun. Musiqiçilər. Sağ ol, Əl Paşa. Oradan bir tuş. Axıracan. Hop. Bax belə. İndi otur, əyləş. Gəl, Əl Paşa, gəl otur. Dərəş oluyor. Bax, bu da içirmişim. Dostlar, kaldırın badeleri. Əl Paşa. Bak, bugünkü məclisimizin səbəbkarı Məlik. Dünən Məliyi Nazirliyin baş idarələrindən birinə müdür təyin edilər. Çox sağ ol. Odur ki, bugünləri dostlarla bir yerə yığışmışıq. Amma onu da deyim ki, Əl Paşa, sənin bura gəlməyin mənim üçün də, Məlik üçün də böyük bir sürpriz oldu. Amma mənim dostum, qardaşım Məlik hələ bilmir ki, mən ona nə sürpriz hazırlamışam. Hələ bir qaldıraq bu şərəfə. Amma axıra qədər. Sağ ol. Axıra qədər. Mən bu dəqiqə. Ara getdi bu. Məlik, bax, dediyim sürpriz. Aygün xanım. Çox sağ olun. Xoş gəlmişsiniz. Çox sağ olun. Məlik müəllim, təbrik edirəm sizi ürəkdən. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Özdə bugün sizə görkəmli şairimiz Səlim Süreyyanın sözünə olan Şamplena bir mahnı ifa edəcəm. Deryalar, mənzərəm, sənlər.
Ne oldu? Niye gelmedi ata? Yoxlatdırır da yəqin. Atam da havadan ləzzət alalı gedir. Allah fiyaqış gelip dükkana çatır. Elpaşa sen ye, ye. Bize ye, ye Elpaşa, ye. Aziz dostlar, deyirəm, ne güzel günler var idi. Ne güzel günler var idi. Bak, ben de, Məli de, Elpaşa'la bir yerde bir kursda okumuşum. Bəli, bu təvəzzökar insanla, kuzu kimi təmiz qəlbli insanla, ömründə bir dəfə bir milçəyi incitmeyen bu güzel insanla. En değerli şey nedir hayatta? Tabii ki xalq, bir de vətən. Bak bizim bu Elpaşa, xalqını, vətənini sevən fədakar bir insandır. Hatta ben onu deyirdim ki, ana dilimizin keşiğində ayıq sayıq dayanan əskərdir. Səftər, siz bir yerde işləyirsiniz, ha? Elə deyil? Əlbət. Onda sən mənə de görüm. Ama düzünü deyim. De görüm bizim bu Elpaşa, ana dilimizin keşiğində ayıq sayıq duran əskərdir ya yox. Ama düzünü deyim. Əlbət. Görürsən. Deməli, sən generalsan, general, əskər yox, general. Əcəb rütbə verdin də. Ona bu rütbəni mən yox, xalq verib, xalq. Düzdür, bax, mən də eləməliyik, sən özün də yəqin ki, çoxdan da Elpaşa'la görüşmür. Amma Elpaşa, əsl dost qədri bilən insandır. Bax, Məli, inan ki, bugün sənin bu təyinatına bizim hamımızdan çox sevinən Elpaşadır. Sağ ol, sağ ol. Odur ki, Elpaşa, sənin gəlib bu məclisə əyləşməyin bilirsən nə deməkdir. Bax, bu bizim xalqımızın nağıllarındakı o sehirdir. Bu divin tilsimi qırmağı deməkdir. Sənin sağlığına, mənim əziz dostum. Düzdür, sən xalq şairi deyilsən, mənim kimi. Amma məndən də artığına layıqsan. Sən xalq oğlusan. Dostlar, bu badələrimizi də qaldırırıq əziz dostumuzun sağlığına, vətən oğlunun, xalq oğlunun şərəfinə. Sağ ol, Elpaşa. Sağ ol, Elpaşa. Sənin sağlığına. Ye, ye, bizə fikir. Amma axıracan, axıracan. Sağ ol, sağ ol, Elpaşa müəllim. Oğlum, mən bunu belə tanımadım. Aziz musiqiçilər, oradan bir tuş! Bak! Ooo, gelmişsin. Görsen ki gelmişim ben. Yeni yıldan bana ne bağışlayacaksın? Müsel yama xəsisliği. Xəsis söz müsün? Hazır değil. Hazır mısın? Ne diyor? O burada ne iniyor? Bizim o tamamamışız. Allah'ım, Məhmud odur ki. Ama Məhmud o deyil, Məhmud bizi. Dostları deyil. Kimin dostları da? Bunlar. Səlim Sıra yanında. Yaxşı. Səhərdən Səlim Suraya onun haqqında tost deyir. Aa, nə danışırsan? Onun yanındakini görürsən. Kimi? Keçəli. Hə? Nazır Mavini deyir. Yaxşı. Kim mənim başımı? Elpaşa, əməli başlı yemək çəkdi. Nəzər verə? Her şey yaxşı. Yaxşı iştirak eləmirsən. Elpaşa. Bax, bu günləri bizim bu məclisimizdə hamımızın əzizi, sevimli dostumuz Mətləb müəllim iştirak edir. Öz xanımı Dürdanə xanımdan bilir. Şübhəsiz ki, sən
Mətləb müəllimi tanıyırsan, onun haqqında da eşitmisən. Nazir müavini Mətləb Həsənzadə. Əziz dostum, Mətləb müəllim. Sizin sözünüzə əşhədi ehtiyac var. Buyur, söz sənindir. Ay Səlim, vallahi mən sənin sözünü mən yerə sala bilmərəm. Nə deyirəm ki? Sağ ol. Eləsə başla. Minnətdaram, təşəkkür edirəm. Elə insanlar var ki, kitabı evdə mebel əvəzinə yığırlar. Bu kitaba, ədəbiyyata təhqirdir. Tam doğru, tam doğru. Bax, bizim evdə kitab bizim mənəvi qidamızdır. Mənim və Dürdanə xanımın. Elədir Dürdanə xanım? Bəli. Əla. Biz kitabı çox sevirik. Bəli, biz kitabı çox sevirik. Yazıcı nə edir, hə? Romanı yazır. Hı-hı. Düzdür? Nə olsun? Bu romanı gərək cəmiyyətə təqdim eləyəsən axı. Onun üçün yazıcı romanı verir nəşriyyətə. Nəşriyyət onu çap eləyir. Elədir Səftər? Əl-əlbət Mətləb müəllim. Tam doğru deyirsiniz. Otur, otur. Oh, deyil. Deyəsən bir daha da tost deyirlər. Hə? Əziz dostlar, bax indiki zamanda texnikanın belə inkişaf elədiyi bir dövrdə kitab çap eləmək nədir ki? Hə? Bir-iki günün işidir, düzdür? Sən nə vaxt düz deməmsən, Mətləb? Həmişə düz deməmsən. Deməli, kitab açıram. Nə olsun ki, mən kitabla tanış deyiləm. Amma orada oxuyuram ki, bu kitabın redaktoru Əli Paşa... Dadaşov. Dadaşov. Dadaşlı. Dadaşlı. Əli Paşa... Dadaşlı. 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 Mən Əli Paşa Dadaşlının redaktor elədiyi kitabı neynirəm? Oxuyuram. Və mən mənəvi qida alıram. Zövq alıram. Və mən ona minnətdar oluram. Ham ona minnətdar olur. Qiymətli sözlər. Doğrudan qiymətli sözlər. Əhsən sənə, Mətləb. Əli Paşa. İcazə ver, sənə xoşbəxtlik arzu eləyim. Çox sənə can sağlığı arzu eləyirəm. Sənin sağlığına, Əli Paşa. Çox sağ ol, Mətləb müəllim, gözəl sözlərə görə. Sağ ol. Sağlıq da Əli Paşanın sağlığı. Bunlara baxı. Vay bala. Bunun dostlarına baxı. Atalar yaxşı deyib, he. Suyun lalaxanı, adamın da yerə baxanı. O, mən nə biləydim, bu belə adamdır. Neyse, mən gedirəm, tez ölə. Hara, hə. Get, o çınarın yanına qoymuşam sonra. Ondan götür, get. Bak, bir mənə bax. Elə get, get, kim görməsin. Bilirəm də, o. Yəqin bu havada taksi gözləyib. Yəqin balam, yəqin elə olar. Yox, kimin telefonudur? Neyimə lazım bir şeyim çoxdan. Elə macunadan deyil. Heç şairin kurulunda da görməmişəm bunu. Əziz qardaşım Əli Paşa, əziz xanımlar, düzdür, məni bu vəzifəyə irəli çəkiblər. Sağ olsunlar. Amma vəzifə əbədi deyil. Bağışlayın, ha, Mətləb müəllim. Hə, bunun Mətləbə dəxli yox. Yox, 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 Səlim, nə danışırsan? Məlik düz danışır. Düz sözə nə deyəsən? Düz deyir, yox, yox. Düz demirəm, Dürdanə xanım. Düz deyir. Bəli, biz həmişə bu cür düşünmüşük. Vəzifədən asıl olmayaraq, həmişə çalışmışıq ki, sadə olaq. Əla, əla. Amma
Həyatda daimi olan, əbədi olan nədir? Sənət, şeir, poeziya, xalqın poetik ruhu, xalqın yaratmaq ehtirası, soyumuzdan gələn müqəddəs sədalar, analarımızın müqəddəs laylası. Hə, Səfdər, elə deyil? Mən əlbət, mən həmişə demişəm. Amma bir cəhət də var, əbədi olan bir cəhət də var. Təvəzzükarlıq, sadəlik yox, düz demirəm. Baxın buna, Mətləb müəllim. Bax bu Əlpaşa. Təvəzzükar, sadə, gözəl insanlardan biridir. Bəli, çox sadə. Amma mən sizə deyim, Mətləb müəllim. Əlpaşa universitetdə Səlimdən də, məndən də güclü oxuyur. Bəli, baba, bu həqiqətdir, həqiqətdir, bəli. Bizim fakültənin Divar qəzetinin redaktoru kim idi? Kim idi? Əlpaşa. Əlpaşa, bəli. O qəzet elə məşhur idi, hətta o biri fakültədən olan tələbələr də gəlib o qəzeti oxuyurdular. Yadındadır Əlpaşa. Bax, özü də dedim də sizə, Mətləb müəllim. Çox sadə, təvəzzükar adamdır. Amma bir dəfə dekanımızı qəzetdə tənqid eləmişdir. Yadında qal. Yadındadır. Öz qələbi ilə, imzası ilə, sən də yadındadır, tənqid eləmişdir. Yadındadır. Ha, Səfdər, özü gözdə ya. Bura bax, Əlpaşa. Sən məmzarın bu Səfdər nə işin zadın olmasın? Ha, o bizim dostumuz. Bir də götürüb o da tənqid edəyərsən, bir amur olardın. Əlpaşa, bağışla, bağışla ki, biz tez-tez görüşə bilmirik. Amma bundan sonra nə vaxt istəsən, birbaşa mənim özümə zəng eləyə bilərsən. Birbaşa mənim özümə, nə sözün olsa, nə qulluğun olsa, hə? Biz sənin qulluğunda hazırıq. Sən bizim əziz qardaşımız, əziz dostumuzsan. Çox sağ ol. Sənin sağlığın, əziz qardaş. Sənin sağlığın. Qaldırın badələri. Sağ ol, var ol, dostluqdan, qardaşlıqdan əski olmayasan. Həmşə süfrəmizdə olasan. Cavab vermir. Nerede kaldı ya bu? Kər özüm də ondan gedəydim. Gəldi, dur. Axşamı xeyir. Axşamı xeyir. Sən necə getməmsin? Hara? Restorana da. Necəs qızlar? Hara? Restorana. Başa düşməm, nə restoran? Sağlamlıq restoranına. Ərin Əlpaşa müəllim dostları ilə oradadır. Səlim Sürayyədə. Yaxşı, mən getdim. Mən də istəyirəm. Sağlıq deyim. Əlpaşa bizim kollektivin ən nümunəvi üzvüdür. Əl-əlbət, ən nümunəvi üzvüdür. Onun savadı, səriştəsi. Mətləb müəllim bayan çox doğru buyurdu. Gənc nəslin yetişməsində çox böyük rol oynayır. Əlpaşanın redaktə elədiyi kitabı əl-əlbət, mən gözü yumlu imzalayıram ki, çapa geçsin. Niyə? Çünki bu Əlpaşanın əlindən çıxır. Sağ ol, Azərbaycan, sağ ol. Mətləb müəllim də onun redaktorluğunu çox bəyənir. Mən indi xahiş edirəm ki, bu badələri Əlpaşanın sağlığına qaldıraq. Oğul, oğul. Sağ ol, var ol. Səfdən, sənin yadıma gələr bu Sovet dövründə Pravda qəzeti vardı. Bax, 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 necə yadıma gəldi? Kolxoz sədilləri, banket, məhsul bayramları. Bax, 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 sənin indi bu sağlığı həmin o Pravdanın bax məqalətdə oxuyur. Sağ ol, mətlərəm, çox sağ ol, sağ olun. Sağ olun, çox sağ olun. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Axıra qədər, axıra qədər, o, oğul deyə. Deyirəm, ay Səlim, bəlkə
Bəlkə mən bunu axıra qədər içməyim. Ay, ay, axıra ay, elə şey olar Aymətləm məndə. Sonra deyərlər Mətləb Həsənzadə vəzifəsindən suistifadə edir. Görürsən, bu. Axıra qədər. Sağ ol, Əlbaşa. Sağ ol. Sağ ol. Əlpaşa, sən məclisin ortasında gəlmirsən, bizə fikir vermə, sən ye, ye. Yiyirəm, ha, ha. Biz möhkəm yemişik, Əlpaşa. Sən hələ möhkəm yeməmsən belədir, möhkəm yesindən sonra. Sən ye, ye, ye. Mən bir söz demək istəyirəm. Sağlıq demək istəyirəm. Xamış! Söz Əlpaşanın. Buyur. Çox sağ olun. Ya, bayaqdan Məlik deyir ki, sən nə yemirsən? Ye, ye. Hər şey qaydasındadır. Yo, ye, ye. Mən bu gözəl məclisə təsadüfən düşmüşəm. Amma mənə elə gəlir ki, hər bir təsadüfdə bir zərurət var. Mən Məliyi çoxdan da görmürəm. Amma Səlimi tez-tez görürəm. Düzdür, televizor da görürəm, amma nə olsun. Əsas odur ki, görürəm, əsas da odur ki, görürəm ki, keyfi köçdü, damağı çağdı. Əsas da elə budur. Mən sözümün əvvəlində dedim ki, sizin bu gözəl məclis. İndi deyirəm ki, bizim bu gözəl məclis. Hə, oğul, dinboy, dinboy, rədnoy, rədnoy. Ona görə də istəyirəm ki, bu qədəhləri qaldıraq. Bu gözəl məclisdə oturan gözəl dostların sağlığı. Bəli, bəli. Sağ ol, Əlpaşa. Amma mən bir sözə demək istəyirəm. Deməli, bayaq Məlik dedi ki, nə problemin olsa zəng elə həll edirəm. Mən fikirləşirəm ki, sonraya nə qalsın ki, elə indi deyərəm, o da həll edir. Olar. Buyur, Əlpaşa, əlbəttə. Nə desən, canla başla yerinə yetirmək lazım. Amma gərək, sən gərək mənim xahişimi yerə salmayasın. Sən de, əlimdən nə gəlirsə eləyərim. Hə, biz də hələ ölməmişik. Biraz içmişəm. Amma bilin ki, mən ömrümdə belə ciddi, ciddi yox, hep səmimi ürəkdən gələn sözlər deməmişəm. Nəli belə? Məlik. Bəl. Sən icazə verəcəksən, mən də bu gözəl məclisin xərcini özüm çəkəcəm. Başa düşmədim, mənim özümə nə gəlmiş? Danışdım. Bir dəqiqə deyəm, bir dəqiqə deyəm. Mənim məclisimin pulunu sən niyə verməzsin? Məlik, danışdıq da Məlik. Nə danışdı, danışdı salmı səni? Məlik, bir dəqiqə, bir dəqiqə, Məlik, bir dəqiqə. Sən bu insanın qəlbini yasındırırsan, ay Məlik. Bu təmiz qəlbli insan bugünləri sənin bu məclisində qonaqlıq verməyə mənəvi haqqı var. Ay Səlim, mənəvi haqqı var. Sizi bura mən dəvət eləmişəm, mən yığım bura. Ay, ay, kişi. Mənim məclisimin pulunu sizə verin. Ay, bir dəqiqə, ya sən, ya Əlpaşa, bunun nə fərqi var axı? Yox axı, belə. Ay, heç bir axsız adı yox. Ay, Əlpaşa, Məlik, heç bir axsız adı yoxdur. Götürün, qaldırın badələri. Ey, olmaz, ey, olmaz. Yox, yox, yox. Allah olmaz belə. Qulaq az, gör nə deyirəm. Bax, bu badələrimizi qaldırırıq bu qardaşlığın şərəfinə. Məliklə Əlpaşanın şərəfi. Sən mənim Məlik, daha başqa söhbət eləmədən, daha başqa söhbət eləmədən. Və salam. Sağ ol. Sağ ol, sağ ol, sağ ol, Əlpaşa, sağ ol. Tümmoy, raddunoy!
Ne? Ben de gittim de sen mi? Olmaz. Ben bir sözüm de var. Buyur. Aziz dostlar. Hela. Hela. Ben size dostlar diyorum çünkü siz benim dostlarımın dostusuz. Bu güzel kış gününde hamımız bir yerde. Hela. Hela. Ben teklif ediyorum ki biz badeleri kaldırak bizi evde gözleyenlerin sağlığına. Bizi sevenlerin sağlığına. Koy bilsinler ki biz de onları severik. Ha? Güzel sağlıktı. Çok güzel sağlıktı. Sağ ol. Sağ ol El Paşa. Güzel dedi. Sağ ol El Paşa. Sağ ol El Paşa. Sağ ol. Sağ ol. Ahıra kadar, ahıra kadar. Bir tereçeme oradan. Tereçeme. Necən hara? Restorana. Dedim axı, palto ilə olmaz. Sən nə tər adamsan, ey? Züleyxa, nə yaxşı oldu sən gəldin. Sən nə yaxşı iş görmüşsən. Səlim, mənim həyat yoldaşım Züleyxa xanım. Nə danışırsan? Ay, siz belə xoş gəlmişsiniz. Səfa gətirmişsiniz. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Gəlin. Gəlin, gəlin, gəlin. Ben özür istedim. Ne yaxşı sen geldin, ne yaxşı. Geçin, geçin yukarı bak. Gel, gel. Dostlar, dostlar. Ha? Meclisimize Züleyxa xanım teşrif getirip. Züleyxa xanım El Paşa'nın hayat yoldaşıdır. Hoş gelip. Sefa getirin. Bacım, keç yukarı başa. Yok, buyur. Yok, biz hele burada oturalım. Kimiz bir yerde. Ha, daha onu siz özünüz bilirsiniz. Sizi birbirinizden ayırmak özü bir günahdır. Ha, dostlar. Ben bir söz demek istiyorum. Ha, yok, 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 yok. Hayır. Ha? Kadeh olsaydı. Buyur, buyur, ha, buyur. Ben öz kadeh. Buyur, aziz kardeş. Söz senin. Bu sağlığı içmek istedim benim. Güzel ailemin sağlığına, dünyada en güzel aile olan öz ailemin sağlığına içmek istedim. Ve ben tabii ki bu sağlığı hem de Züleyxa Hanım'ın sağlığına içmek istedim. Laf yaxşı. Hoşbakt olun. Gözlerin sağlığı. Güzel sağlık. Hele bu badelerimizi kaldırak El Paşa demişken onun hayat yoldaşı Züleyxa Hanım'ın şerefine. Sizin şerefinize, sizin şerefinize. Mehriban olun, hoşbakt olun. Sizin sağlığınıza. Noy, Rab, noy! Ver,
Elpaşa. Seni hanımla bir yerde rəqsə dəvət edirəm. Qalxın ayağa, qalxın ayağa. Süleyfa xanım, xahiş edirəm, qalxın. Dur, dur. Sən mənə canlısın. Ha, Züleyha xanım, Elpaşanın sözünü yerə salmaq olmaz. Xahiş edirəm, buyurun. İkiniz birlikdə rəqs edin. Xahiş edin. Ama yaxşı oynursan ha. Ben? Yok. Sen geçen görürsün. Yok işi. Ben evvel kim oynayabilirim. Kız vakti yaxşı oynurdum. İndi yadırgamışım. Züleyha. Ha? Sen kurban ol. Yaxşı yaxşı bəsdi ayıbdı. Eşidirlər. Sensiz benim bir günüm olmaz. Bəsdi bəsdi bize baxınlar. Gel. Buyur baksınlar. Gel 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 qaydaq. Yok yok yok. Oynayak. Züleyha. Ha? Bağışla beni. Neye göre? Ümumiyyətlə deyirəm de, bağışla mənim. Elpaşa, Allah səni bizə çox görməsin. Sənsiz bizim bir günümüz olmasın. Sənsiz biz kimə lazım qalxın? Uşaqlar evdə təkdir, narahat olurum. Uşaqlar? Hə. Bəlkə edin uşaqlar da getirin. Yo, lazım deyil. Hava soyuqdur, boy otursunlar evdə. Niyə? Ona görə ki, onların yaxşı paltarları yoxdur. Niyə ki, paltarların nə gəlb, Allah şükür, hər şeylər var. Amma qoy otursunlar evdə. Qoy sən deyən kimi olsun. Neçə uşağınız var? İki kızımız var. Biri 13 yaşında, o biri de 15 yaşında. Allah sağ olsun. Allah sizinkileri de saklasın. Dostlar gelin badelerimizi de içey. O iki güzel kız balalarımızın sağlığına. Allah hoşbəxt eləsin. Elpaşanın ailesinin şərəfinə. Sağ ol Elpaşa. Tüm boy razmoy Elpaşa. Bu musiqini Elpaşa müəllimin və onun xanımının şərəfinə ifa edirəm. Heyf ki, qızlar burada yoxdur. Gəl, bir et tam sonra. Gəl, gəl. Yox, gəl, yox. Gedəl. Danışsın. Sizin pulunu mən verəcəm. Yaxşı edəcəksən. Oh, qonşu. Qonşu.
Komşu. Böyle... Kalın papağda başın terlemir. Terliyim. Terliyir. Züleyha sen soyuq olar ha belə. Mənə yox, sənə soyuq olar. Yaxan bağla. Mənə heç vaxt soyuq ola bilməz. Olmaz da, keflisən axı. Mən? Hə, yox mən. Amma yaman külək əsirdi ya. Xəbərin yoxdur. Nədən? O küləyi mən dayandırdım. Reha. Ha? Mən... Sana bir söz demək istəyirəm, amma... Nə? Gəl. Uşaqlar... Yeni ildə təzə televizora baxa bilməyəcəklər. Ey yox. Canın sağ olsun. Heç nə olmaz. Amma sənə deyim ki... Səlim Sürəyə yaxşı adamdır ya. Axtarsan bu dünyada hamı yaxşı adam. O! O! Salam. Züleyha. Sen... Ben... yaxşı adamım. Ha? Bizim... Babaş da yaxşı adamdı. O kimdir? Baş mühasib. Mən hardan bilim? Ha, sən nə bilirsən? Mən onu bilirəm ki, bu dünyada ən yaxşı adam sənsən. Mən ha? Doğrudan? Mən, sən. Yalan demirsən ki, sən. Mən yalan danışdığımı görmüsən. Yox. Leyha. Hə? Çox sağ ol. Nə? Çox sağ ol. Nə oldu be səndə? Gəl, gəl, gəl. Amma sənə deyim ki, yaman rəqs elədi ya. Hə? Mən heç bilməzdim sən belə rəqs eləyə bilirsən. Öldə? Hop! Gedirsən. Hələlik. Özünə müqayət ol. Salam Əli Paşa mənim. Salam qoşu. Necəsiz? Çox sağ ol, yaxşıyam. Yaxşı istirahat eləyirdiniz ha. Bir şey olmadı. Deyirəm, hava da yaman istidir. Gözəl hava var. Amma papağı qoy başıma, yoxsa soyuq olar. Yox, yox, qoymar. Yox, qoy başıma. İmkan yox deyə bölmə. Əli Paşa mənim, xahiş eləyirəm sizdən. Oturun maşına, hara gedirsiniz, sizi aparam. Çox sağ ol, çox sağ ol. Mən piyada gəzməyi xoşlayıram.
Həm də mənim iş yerim şəhərin o biri tərəfindədir. Əlpaşa, müəllim, olmadı ki. Marsda deyil ki. Şəhərin o başında. Yox, çox sağ ol. Yalvarıram. Oturun, gedək, hara istəyirsiniz, aparım da. Gözün aydın. Sana təptəzə kompüter veriblər. Təptəzə. Gəl görüm. Bax, kompüteri buna qoyarsan. Əl-əlbət. Bura. Necədir, Əlpaşa? Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun. Təbrik edirəm. Çox sağ olun. Ay, Əlpaşa, mübarək. Can sağlığından. Gördünüz? Əl-ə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 l
Baş üstə. Yeni ilin gəlməyinə düz bir saat qalır. Hə, düz bir saatdan sonra gözəl yeni il öz gözəlliyi ilə bizi neynəyəcək, heyran eləyəcək. Pardon, bilirsən gözəldir. Pardon, bilirəm. Düz demirəm. Yeni il həmişə gözəl olur. Sən möcüzəyə inanırsan? Yox. Bəs sən? Sən inanmırsan? Yox. Amma mən inanıram. Bax, sizin bu gözəl ananız küləyi asanlıqla dayandıra bilir. Yaxşı da. Yaxşı da, yaxşı da. Siz möcüzəyə inanmadığınıza görə sizi cəzalandırıram. Durun, rəqs eləyək. Sonra inəyirsiniz. Paşa dadaşlı. Bəli. Bayramınız mübarək. Bayramınız mübarək olsun. Sizə yeni il hədiyəmiz var. Buyurun, buyurun. Buyurun. Salam əleyküm. Salam. Bayramınız mübarək. Bayramınız mübarək.
Size hediyemiz var. Yeni yıl hediyesi. Beni tanımadınız. Yok. Televizor mağazasındaki oğlanı. Bəli, yadınıza gəlir, bizim mağazada loteriya oynamışdınız. İndi isə bura buyurun. Bizdə yeni il münasibəti ilə loteriya kampaniyası var. Biz indi nə etməliyik? Deməli, bizdən lap ucuz da olsa nəsə alırsınız. Daha sonra adınızı, şəxsiyyət vəsiqənizin nömrəsini yazıb atırsınız o qutuya. Daha sonra püşkətmə yolu ilə bizim mağazadan hədiyə qazana bilərsiniz. Haradadır bizdə o bəxt? Ana, onsuz sən mən söz vermişdin ki, qulaq çıxalacaq. İndi gəl həm onu alaq, həm də ki, bəxtimizi sınayaq. Qızım, get həmin o qulaqcığı al, bir də bəxtimizi sınayaq. Gəl, bu şəxsiyyət vəsiqəsi, bu da sənə pul. Anandan fərqli olaraq mən möcüzələrə inanıram. Yadındadır. Bax, bu televizor sizin loteriya uduşunuzdur. Nə yaxşı.